Son günlər yağan yağışlar səbəbindən sürüşmə zonaları aktivləşib. Şamaxıda 4 il əvvəl çəkilən Çuxuryurt, Siz, Qaleybuğurt, Keçmətdin, Qalatərəsi avtomobil yolunda yenidən təhlükəli vəziyyət yaranıb. Uzun illər yeni yol arzusunda olan sakinlərin sevinci uzun çəkməyib. Onlar yeni yolun qısa vaxt ərzində yararsız vəziyyətə düşəcəyindən narahatdılar. 6 il öncə yenidən qurularaq istifadəyə verilən və uzunluğu 16 kilometr olan Çuxuryurt, Siz, Qaleybuğurt, Keçmətdin, Qaladərəsi avtomobil yolunda yenidən sürüşmə baş verib. Yolun bir neçə hissəsi dağılıb, asfalt örtüyündə çökmələr və yolun ortasında iri çatlar əmələ gəlib. Dörd kəndi birləşdirən turizm əhəmiyyətli bu yolda üçüncü dəfədir ki, torpaq sürüşməsi baş verir. Sakinlərin sözlərinə görə çatlar hər gün genişlənir, çökmələr böyüyür. Yolun vəziyyəti bərbat haldadır, başqa dönüb. Bax, göz qabağındadır, bax, göz qabağındadır. Bizim yol o başda Çuxurtdan bəri gəlirsən, meşəyə düşəndən sonrasında 3-4 yerdə bizim yollar bərbat haldadır. Bu cürə yol çəkilib, bu cürə mənzərəli yer, təbiətli yer, turistin cəlb elədiyi yer, yəni məhv olub çıxıb gedir yol. Bir il müddətində də baxılmasa, bu, yəni safsim sıradan çıxacaq bu cürə yol. Ən çox sürüşmə yolun Siz kəndi və Bədu adlanan ərazisində baş verib. Yolun hərəkət zolağı dəriyə doğru sürüşərək dağılıb, yolda 4-5 metr uzunluğunda iri və xırda çatlar əmələ gəlib. Dörd kəndi birləşdirən turizm əhəmiyyətli bu yoldan yerli sakinlərlə yanaşı, istirahətə gələn turistlər də istifadə edir. Sakinlərin sözlərinə görə sürüşmə ərazisində təhlükədən xəbər verən yol nişanlarının olmaması nabələd sürücülərin qəza törətməsinə səbəb olur, əsasən də dumanlı havada və axşam saatlarında. Gəliş-gediş burada tam elə bil ki, bir dəfə gələn insan ikinci dəfə bura maşın sürmür. Sümüşmə davam edir, özü pis dərəcədə bir yer olsa yenə bunun qarşısı almaq olar. 10-15 yerdə sürüşmə var. Son zamanlar yağan intensiv yağışlar, sel suları bir sıra fəsadlar törətmişdir. Həmin ərazilərdə hava şəraiti stabilləşdikdən sonra təmir bərpa işləri görüləcəkdir. Qeyd edək ki, sürüşmə baş verən ərazi rayon mərkəzindən 22 kilometr aralıda yerləşir.